Mənim sənədlərimi Xoşbaxt xanım neçə dəfələrlə yollayıb Bakıya, mənə imtina gəlir. Deyirəm səbəbindir, deyir səbəbi orada Səhiyyə Nazirində oturan əməkdaşlar sizin sənədinizi orada vururlar da siz özünüz getməlisiniz. Deyirəm ben niyə, mən kətdə neçə dəfələrlə yollayıb imtina gəlməyəcək olaraq. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Ramil Səmədov sağlığı ilə bağlı pensiya ala bilmədiyindən şikayətçidir. O, dəfələrlə Səhiyyə Nazirinə müraciət etməyinə baxmayaraq, ona imtina cavabı gəldiyini bildirir. Mənim sənədlərim, özüm xəstəyəm, çox yerdə malca almışam. Bakıda Dəri Zöhrəbi klinikasında 3 ay yatmışam. Biləsuvar rayonun baş həkimi məni yollayıb buradan göndərişlə Bakıya, Dəri Zöhrəbi 3 ay orada yatmışam dəri xəstəliyimlə. Ondan sonra yatmışam, mədədən rezək olmuşam. 150 santı mədəmdən kəsilib. Qarın şişdi. Şişdi. Mədəmdən, mədəm noş batıram. Elə ancaq mədə dərmanları atıram. Omez atıram. Elə kök dərmanları atıram. Sənədlərimə baxsınlar, mənə qanlı bu pensiya düşürsə, mənə bən niyə imtina yollayırlar? Yetəzəfələrlə, cənab prezident, mənə imtina yollayırlar. Mənim sənədlərim qanunu İrana getmişəm deyə sənə bu sağalmayan xəstəlikdir. Sən ömrünün axırına qədər bu dəri xəstəliyi, səndə əlləri xəstə, şişqab şişə əl verir, xəstədir əllərim. Deyim, malcı ilə, sistemlə qalam. Sistemlərim var, bəhabıdır. Malcı ilə qalam.